Bu gün Bakırı və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib, qeyd edilib ki, gündüz havanın qısa müddətə tutulacağı ehtimalı var. Şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın istiliyi gecə 19-25 dərəcə isti, gündüz 27-32 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civəsunu təşkil edəcək. Nisbi rütubət gecə 60-65%, gündüz 45-50% olacaq. Azərbaycan rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli az yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Gecə və səhər arabir duman olacaq, şərq küləyi əsəcək. Havanın istiliyi gecə 20-24 dərəcə isti, gündüz 28-33 dərəcə isti, dağlarda gecə 10-16 dərəcə isti, gündüz 15-21 dərəcə isti olacaq.